Masumiyyət Muzeysi romanını ilk dəfə universitetdə 8 il əvvəl oxumuşam. Yaddaşımda sevgi hekayəsi kimi deyil də, daha çox ağrılı, dərin bir hekayə kimi qalıb. Düşünürəm ki, Kamal hamıda bir sual yaratdı. Axı niyə? Niyə heç bir hərəkət etmədi? Məncə Kamal reallıqdan qorxurdu. Füsunun əlçatmaz olmasını sevirdi. Həyatın mənasını sabitlikdə yox, güclü emosiyalarda tapırdı. Düzdür, hər kəsin sevgi anlayışı fərqlidir. Amma məncə doğrudan istəyən insan hərəkət edər. O isə 8 ilə yaxın Füsunun evinə getdi və ona aid olan əşyaları yığaraq öz dünyasında bu sevgini əbədiləşdirdi. Füsun isə fərqli bir hekayədir. Bir tərəfdən Kamalın nə vaxtsa onu seçəcəyini gözləyir, digər tərəfdən isə özünü ona layiq hesab etmir. Sanki o da bir xilaskar gözləyir. Hər ikisi yaşamaq əvəzinə həyatlarını gözləməklə keçirdilər. Kitabı ilk dəfə oxuyanda sonunun belə bitməsini qəbullana bilmirdim. Çünki neçə illər buna sərf olunmuşdu. Ən sonda Füsun sanki illər ərzində içində yığdığı incilik və məyusluq hissləri ilə barışa bilmir. Sağlam sevgi haqqında olmasa da bu kitab mənim üçün sevimlilər və təkrar oxuduqlarımın arasındadır. Bu arada kitabın içərisində muzeyə giriş bileti də var. Filmi izləyən və yaxud kitabı oxuyanların fikirlərini rəylərdə gözləyəcəm.